Hər birinizə salam. Bugünkü videomuz 9-cu sinif buraxılış imtihanını harda verəcək? Yəni biz hara düşmüşük, hansı məktəb və s. onlar haqqında biraz danışacağım, necə baxa bilərik onu göstərəcəm. Ümidvaram ki, videomu bəyənərsiniz. Bəyənərsəz aşağıya videonu like etməyə, kanala abunə olub, şərh yazıb, paylaşıb, dəstək olmanı unutmazsınız inşallah. Bayaqları mən bu haqda video hazırladım. Sadəcə yenə mobizə nəsə problemi yarandı və səsim çıxmadı. Çox təəssüf, mən də o video qalacaq, amma yenə də bu videonu atmaq qərarına gəldim. O da yorumlardan gördüm, videonu editləmədim bu dəfə. Ona görə, bir də uzun müddətli video gəlmirdi. Səbəbi də odur ki, 9-cu sinif buraxılışa hazırlaşıram. İndi bunu həm buraxılış vərəqini çap etmə, göstərməyə aid bir video kimi atacağım. Həm də elə bir, biraz məlumatlandırma kimi, yəni ayın ikisinə kimi yenə video gəlməyəcək. İkisindən sonra inşallah yavaş-yavaş videolara davam. Dəstəyinizi gözləyirəm. Deməli, bunun üçün biz nə etməliyik? Əvvəlcə, Chrome-a daxil oluruq. Yəni, telefonunuzda olan hər hansı bir tarayıcıya yeni səhifə açırıq. Buradan yazırıq. Dim. Dim yazırıq, axtarışa veririk. Açılan səhifədə Dövlət İmtihan Mərkəzini seçirik. Burada biraz aşağı düşürük və buraxılış imtihanı 9 illik var. Ora basırıq. Aşağı gedəndən sonra ümumi təhsil müəssisələrinin buraxılış imtihanı üçün imtihana buraxılış vərəqələrinin verilməsi. Burada baxın, bura basırıq. Bunun linkini açıqlamada sizlər üçün verəcəm. Oradan girib baxa bilərsiniz. Yəni, burada gördüyünüz kimi 2 iyun 2021-ci tarixində Dövlət İmtihan Mərkəzi tərəfindən Şəki və Lənkəran şəhərlərində, Gəncə şəhərinin Kəpəz rayonunda. Niyə Kəpəz rayonu? Çünki elə bir Gəncə şəhərinin Kəpəz rayonunda bizim lisey hal-hazırda Kəpəz rayonunda yerləşir. Amma digər Nizami rayonunda yerləşənlər isə ayın 3-ü imtihan verəcəklər. Mən də ayın 2-si imtihan verəcəm. Çünki liseyin yerləşməsinə görə yəni. Buradan gəlir şagirdlər üçün sistemə giriş var. Şagirdlər üçün olan hissəyə klik edirik. Belə bir səhifə açılır. Çox adam burada çaşır, nə eləmək lazımdır, mənim iş nömrəm yoxdur, axtarırlar və s. Burada soyadı, adı, atadır. Bunları yazmamışdan əvvəl, iş nömrəsini falan bunları yazmamışdan əvvəl, burada qırmızı buradan var. Buna basırıq. Açılır belə bir səhifə. Bu səhifədən deməli, deyək ki, diqqət, şəxsiyyət vəsiqəsinin nömrəsini və fin kodunu daxil edin. Şəxsiyyət vəsiqəsinin nömrəsi və fin kodu nədir? İndi mən sizə bunu əyan olaraq göstərəcəm. Deməli, bura bir dənə yazıram şəxsiyyət vəsiqəsi, axtarışa verirəm. Yəni, hər hansı bir şəxsiyyət vəsiqəsi üzərindən göstərəcəm. Bunu açdım. Bunu belə aşağı edeyim, yaxınlaşdıraq. Aha. Burada gördüyünüz bu rəqəmlər. Bu nömrə sözündən sonra 0-1-2-3-4, yəni sizdə başqa olacaq. Yəni bu təbii ki, heç kimin nömrəsini göstərməzlər. Burada olan nömrələri siz şəxsiyyət vəsiqəsinin nömrəsi yerinə yazsınız. Bir də sağ aşağı küncdə sondan 8 rəqəm sayırsınız və 8 rəqəmi yox, 8 dənə simvol da belə desək. 8 simvolun hamısını həmin fin kodu yazırsınız. Deməli, şəxsiyyət vəsiqəsinin sağ aşağı hissəsində olan 8 dənə simvol həmin sizin şəxsiyyət vəsiqənizin fin kodudur. Yuxarıda isə AZ nömrə sözündən sonra olan rəqəmlər isə sizin şəxsiyyət vəsiqəsinin nömrəsidir. Bu formada. Onları oraya yazandan sonra yenidən səhifə açılsın. Aha, onları fərz edək ki, yazdıq və sonra siz, mən almışam deyə təzəmi də yazmıram. Siz bura gəlirsiniz və məsələn bunu yazsınız. Tutaq ki, deyə bilərsiniz, mən bu maşa düşmədim. Yeni kod bassınız, sizə yeni bir kod verir. Məsələn, burada verilir V71DM, bu 1-dir ya da L-dir ya da bir deyil, yəqin ki, I-dir ya da L-dir. Yazaq. İndi bir dəqiqə bunu belə deyim, gözləyin dəqiqə. Hə, V7. V7. 1-dımı. 1-dımı.
Və L ya da I deyə ikisindən biridir. Bunlar yazsınız, mən bunları yenə deyirəm, yazmışam deyə. Yəni, mən bilirəm deyə hara düşmüşəm, ona görə yazmıram. Sonra burada gəlirsiniz, sonda daxil ola bassınız və sizin qarşınıza belə bir səhifə açılır ki, sizin şəkliniz qıraqda olur, atadı, adı, soyadı, oxuduğu məktəb, qiymətlər, aldığı medal, yəni diplom, hər şey orada var. Orada sizin bir yerdə iş nömrənizi görəsiniz, orada iş nömrəsi var. Onu bir kağıza yazın, ya da bir yerə qeyd edin, ya da screenshot alın ki, yadınızda qalsın. Onu götürəndən sonra, indi bir yəni geri qayıdırsınız. Bura gəlirsiniz, siz artıq iş nömrənizi bilirsiniz. İş nömrəsini yazsınız bura, soyadı, atadı, adı. Buraxılış vərəqəsini çap et. Onu basanda sizin qarşınıza aşağıdan bir şey çıxır ki, nəsə pop-up bloklandı, elə bir şey çıxmalıdır. Orada elə bir, siz orada icazə verilə basırsınız. İcazə verəndən sonra sizdə, deyə bilərsiniz, niyə heç bir şey gəlmir. Sağda 3 nöqtəyə basırsınız, 3 nöqtəyə. Download ya da endirmələr və s. gələ bilər. Burada mən indi çox problem yaşadım. Elə bildim, niyə eləsə bir səhifə açılmalıdır. Sən demə, bura yüklənirmiş hamısı. Bu yüklənənlərdən birinə bassınız, istənilən birini basıb açsınız və siz artıq orada yazılır ki, siz filan kəs o filan kəs, filan məktəbdə, filan mərtəbədə, filan otaqda, filan yerdə, filan sırada burada imtihanınızı verəcəksiniz. Yəni, koronavirusə görə hamısının yoxlanışı falan var. Sonra hər ihtimalə qarşı siz, belə deyim, orada sizə verilən o buraxılış vərəqəni çıxartdırın. Yəni, birdən lazım olar, mən də hər ihtimalə qarşı çıxartdıracam. Çünki lazım ola bilər buraxılış imtihanına keçid zamanı. Belə artıq sizdə də buraxılış imtihanına aid məlumatlar da var, yəni hara düşəcəyiniz haqqında bilirsiniz. Belə, biraz da sizə imtihanda olan suallar haqqında, biraz motivasiya haqqında danışası olsaq. Deməli, buraxılış imtihanının sualları internetdə, yəni sınaqlara baxa bilərsiniz. Bu dəqiqə müəllimlərin 90% sınaqları paylaşır ki, 9-cu siniflər üçün. Onlara baxın, indi mən də baxıram hal-hazırda. Məsələn, İngilisindən Elçi Mahmudun sınaqları var. Çox hala sınaqlardır, mən hal-hazırda o sınaqlardan həll edirəm. Riyaziyyatdan Nizad Baxışsadə və s. digər istənilən sınaqlardan istifadə edə bilərsiniz. Artıq özünüzdən əminsinizsə, yəni, ya da oxuduğumda, yəni bu sondursa, son ana qədər savaşın. Sonda artıq, son bir gün qala heç bir şey etməyin. Çünki deyirlər ki, deyilənlərə görə, daha doğrusu alimlərin dediklərinə görə, imtihana ya da hər hansı bir şey son bir gün qalmış, o haqda heç nə eləmək olmaz. Onda beyin həmin öyrəndiklərini tam yadında saxlayır və artıq sizin beyninizə tam oturmuş olur da, yəni belə. Mən də yəni o taktiklərin hamısını işlədəcəm ki, inşallah hər birimiz yüksək nəticələr əldə edərik, hər birimiz yaxşı, tam istədiyimiz nəticələri qırmızı atıstatları alarıq, inşallah ki. Yəni belə, elə bir imtihanın nəticələri açıqlanandan sonra bir dənə post atacam, hərə, yəni istəsə, ürəyindən keçsə, ora yığdığı balı yazar, mən də özümdə paylaşacam. Bugünkü videomuzda belə oldu, ümid varam ki videomu bəyəndiniz. Bəyəndiniz, aşağıdan videonu like edin, kanala abunə olub, şərt yazıb, paylaşıb, dəstək olmanı unutmayın. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın, hər birinizə imtihanda uğurlar.